Marketdə meyvə tərəvəz piştaxtasında atviorka var. Milçəklər isə paketlənməmiş ərzaqların üstündədir. Görüntülər Sumqayıt şəhər 9-cu mikroyonda fəaliyyət göstərən ən ucuz marketdəndir. Alıcı istifadə elədi, elə gətirdi, qoyursa, bunlar neyir mi? Dizinfeksiya olunmalı. Hər alıcının istifadəsindən sonra növbəti alıcı götürənə qədər mütləq olaraq dizinfeksiya olunmalı. Qapının ağzında mütləq dizinfeksiya məhlul olmalıdır, istilik ölçən olmalıdır, elədir. Bax, sosial məsafə gözlənilməlidir, dizinfeksiya işləri aparılsın. Və sizin buradakı görürsünüz, saxlanış yerlərində dizinfeksiya olunmur. Sumqayıt şəhər polis idarəsinin əməkdaşları və mobil işçi qrup tərəfindən şəhər ərazisində reydlər davam etdirilir. Market rəhbərliyinə qoyulan qaydalara riayət olunması tapşırılıb. Eyni zamanda bildirilib ki, Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qoyulan qaydalara uyğun olaraq ərzaq məhsullarından başqa digər məhsulların yerində satışı qadağan olunub. O da diqqətə çatdırılıb ki, sosial məsafənin qorunması, maskalardan istifadə vacibdir. Qapalı məkanda hər kəs bu qaydalara əməl etməlidir. 9-cu mikroyonda yerləşən Araz mini marketdə də reyd keçirilib, lazımi tövsiyələr verilib. Müştəri gəlib özü hamısı bir-bir meyvə əl vıra-vıra, seçə-seçə gedirlər. Bu da yoluxmanı artırır da. 6-cı mikroyonda yerləşən Elmar marketdə də bir sıra qanun pozuntularına rast gəlinib. Bu dezinfeksiya işləri körtəbi şəkildə aparılır sizdə. Mağazanın girişidir, qoymuş sonra yemiş, qarpılmışsan bu yerdən. Böyrdə o səbətlərdir, hansı ki o səbətlər dezinfeksiya olunmur. Lazımi tapşırıqlar verilib, dezinfeksiyanın əhəmiyyətindən danışılıb. Qanunsuz olaraq küçə ticarəti ilə məşğul olan vətəndaşlarla da söhbətlər aparılıb. 10-cu mikroyonda da polis əməkdaşları və mobil işçi qrup tərəfindən reydlər keçirilib. Xüsusi karantin rejiminin tələblərinin icrasına nəzarət məqsədi ilə Sumqayıt şəhərində mobil qruplar yaradılıb. Mobil qruplar şəhər ərazisində fəaliyyət göstərən marketlərdə, apteklərdə, eləcə də parklarda və məhəllə daxili ərazilərdə müəyyən edilən tələb və qaydaların təmin olunmasına nəzarət həyata keçirməklə yanaşı maarifləndirmə işləri də görürlər.